Məmə kəndini görmək istəyən insanlar üçün gəlsin. Bax bu döngələr, bu yollar, bu dağlar. Bu dağılmış evlər. Məmə kəndi. Çərəliyə gedən yol. Məmərdən sonra Çərəliyə gedən yol. Mən biləni burdan Ballıqayaya da yol gedir. Həmin astanovkadır. Qurban dayı, həmin yama yerindədir. Ballıqayaya töyülən yerdə yama yerindədir. Qurban dayı. Çəhlili qayalar. Dur qovul. Yavaşsa düşməsin, yavaşsa düşməsin. Dur qovul. Thank you.